olması təkcə onun indiki dövrdə mövcudluğunu, etirazlarını yer dəyişməklə davam etdirməsi istəyindən irəli gəlmirdi. Həm də Gümrüdə Rusiyanın hərbi bazası yerləşir. Yəni, elə hərbi bazaya istilərlənmişdir. Baza məsələsində bu həm də Rusiya bazasına sığınmaq niyyəti idi. Həm də hər hansı bir forsmajor hadisələrin baş verəcəyi halda Paşinyanın güc strukturlarının daha sərt davranmayacağına bir təminat almaq niyyəti güdürdü. Amma qeyd elədiyiniz kimi, bugün Moskvadan davamlı şəkildə Paşinyana ad günü zənglər gəldi. Doğum günü zəngləri təkcə onun təqvimdəki hadisə ilə bağlı deyildi. Bu həm də son günlər Rusiya və Ermənistan arasında soyuq küləklərin ortadan qalxmasının həm də məntiqi nəticəsidir. Ortadan qalxmasının? Bəli, hesab edirəm ki, artıq mayın əvvəlində Paşinyan və Putin arasında keçirilən görüş artıq münasibətləri xeyli dərəcədə dəyişir. Hətta bugün Putin özünün telefon zəngində sonu fəlakət nəticəsində dəmir yolunda bərpası ilə bağlı da bir hər halda marağını, niyyətini ifadə edib. Problemlər var idisə, əlaqələrin kəsilməsi istiqamətində çalışmalar gedirdisə indiki halda, ən azı İrəvan tərəfindən. O halda Rusiya niyə tez tələsik dəmir yolunun bərpası istiqamətində marağını ifadə edir. Düzdür, qəlbdən... Asılıdır çünkü Rusiya, Ermənistan... Heç şübhəsiz ki, asılıdır. Bəli, o mənada həm də Brüssel toplantısından sonra Paşinyan və tərəfdarları artıq özlərinin dərsini aldılar. Gördülər ki, onlara uzanan əl çox uzaqdadır. Bugün Macron özünün dostuna, özünün təbirincə desək, öz bacısına bir telefon zəngi açmışdı və o telefon zəngi doğum günü fikirlərindən başqa, təbrikindən başqa, başqa bir nələrsə detallarından yadda da qalmadı. Hər halda media bu məsələyə diqqət yetirməyib. O mənədə aydın görünür ki, artıq Ermənistanda da vurğulanır, qərbin artıq Ermənistanla bağlı marağın azalması, eyni zamanda indiki halda artıq konkret bir dəstəyin ifadə olunmaması Ermənistandakı qərb tərəfdarlarının, sonra uşaqlarının xeyli dərəcədə pərt olmasına gətirib çıxarıb. O halda növbəti dəfə üzlərini şimala çevirirlər. Hesab edirəm, indiki halda Baqratın ən azı bu istəyinin qarşısını bir zənglə Putin ala bildi və bir mesajını vermiş oldu. Heç şübhəsiz ki, indiki halda müəyyən bir etirazlar davam edəcək. Çünki Qalistanyan variantı və bu etirazlar hələ də Rusiyaya lazımdır. Paşinyana daha çox təzir göstərmək baxımından. Amma indiki halda Paşinyanı kimsə ilə əvəz edəcək bir figür ortada olmadığı üçün Rusiyada Nikolay Stavka ödəyir. Mənə iki sual yaradır.